videonu izləyən hər kəsdən videonu bəyənib kanala abunə olmağı xahiş edirik. Abşeron sakininin avtomobilindən qumbara götürülüb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən publika.az-a verilən məlumata görə, Binəqədi rayon polis şöbəsi 40-cı polis bölməsi əməkdaşlarının daxil olan məlumat əsasında keçirdikləri əməliyyat-axtarış tədbirləri nəticəsində Abşeron rayon sakini E. Əliyevin idarə etdiyi Tofaş Marka avtomobildən bir ədəd FP1 qumbarası aşkar edilərək götürülüb. Tofiq Yaqublovun aclıq aksiyasına davam edərsə, səhhətində geri dönüşü olmayan vəziyyət yarana bilər ki, həkim müdaxiləsi də nəticə verməyə bilər. Bu sözləri redaktor.az-a Millət vəkili Elman Nəsirov deyib. O bildirib ki, hazırda əsas məsələ Tofiq Yaqublovun aclıq aksiyasına son verməsidir. Tofiq Yaqublu məhkəmənin çıxardığı hökmə etiraz edərək aclıq aksiyasına başlayıb, amma bu uzun müddət davam edə bilməz. İndiki məqamda ən vacib məsələ onu aclıq aksiyasından daşındırmaqdır. Çünki o aclıq aksiyasına bir neçə gündə davam etsə, bunun sonu heç də yaxşı olmayacaq. Bu gedişlə onun səhhəti təhlükə altına düşə bilər ki, sonra həkimlərin müdaxiləsi də kömək edə bilməz. Elman Nəsirov apellyasiya məhkəməsində Tofiq Yaqublu üçün müsbət cavabın çıxacağına ümid etdiyini bildirib terror təşkilatı olan PKK özünün xüsusi təyinatlarını Qarabağ'a göndərib. Yeni sabah.az xəbər verir ki, bu barədə Türkiyə mediyası məlumat yayıb. Bildirilir ki, həmin qüvvələr ermənilərə hərbi təlim keçirir. PKK Dağlıq Qarabağda hücum dalğası yaratmağı hədəflədiyi bir vaxtda Suriya Erməniləri də bölgəyə yerləşdirilib. Bundan əlavə məlum olur ki, 250-yə qədər Erməni əskəri də Suriyada terror təşkilatı olan PYD və YPG-nin sıralarında döyüşür. Məlumatda qeyd edilir ki, Erməni əskərlərlə PKK arasındakı bu işbirliyinə Fransa rəhbərliyi gətirir. İddialara görə, Fransanın koordinatorluğu ilə Erməni əskərləri ilə PKK arasında görüşlər həyata keçirilib. Bir müddət əvvəl İranın Azərbaycandakı keçmiş səfiri Əfşar Şeymanı verdiyi açıqlamada bildirmişdi ki, Livanda yaşayan erməni ailələrinin Qarabağa köçürülməsi işin görünən tərəfidir. Onun sözlərinə görə son 2 ayda İraq və Suriyadan yüzlərlə PKKçı dağlıq Qarabağa yerləşdirilib. Son 2 gündür ki, sosial şəbəkələrdə və mediada prezidentin köməkçisi Kərim Həsanovun bacısı Rəna Ağarzayeva'nın Nərmanov rayon məhkəməsində qaldırdığı ittiham müzakirə olunur. Belə ki, Rəna Ağarzayeva Ceyhun Zeynallı adlı şəxs tərəfindən aldadıldığını iddia edib və məhkəmə ikinci haqqında 4 aylıq həbsqəti imkan tədbiri seçib. Ceyhun Zeynalovun Cinayət Məcəlləsinin 178.3.2-ci maddəsi ilə təqsirləndirildiyi bildirilib. Həmin maddənin 3.2-ci bəndi isə bu əməlin küllü miqdarda ziyan vurmaqla törədilməsi hallarını əhatə edir. Məhkəmə hökmündə qeyd olunub ki, Rəna Ağarzəyevanın iddiası əsasında cinayət işinin başlanmasının səbəbi ona məxsus 397 min manatın məlimsənilməsidir. Məhkəməyə göndərilən təqdimatda deyilir ki, Şəfək İsmeyeva etibardan sui-istifadə etmə və aldatma yolu ilə özgəninin küllü miqdarda əmlakını ələ keçirmək məqsədi ilə əri Ceyhun Zeynallı ilə cinayət əlaqəsinə girib Qapaqçıdan 51 olan bir qrup şəxsləndə birləşərək 2017-ci ilin əvvəllərində Instagram sosial şəbəkəsində Baxıcı adlı səhifə açıb. O özünü Maya, Əli Ceyhun Zeynallını isə Rusiyada yaşayan Dimitri adlı Baxıcı kimi təqdim edib. Kart vasitəsi ilə fala baxdığını və qadınların gələcək taleyi ilə bağlı proqnozlar verə bildiyini söyləməklə ona müraciət edən qadınların etibarını qazanıb. Bu məqsədlə Şəfək İsmeyeva ona müraciət edən Rəna Ağarzeyevanın etibarından sui-istifadə edərək 2017-ci ildən 2020-ci ilin əvvəllərinə kimi ondan 397 min manat pul mənimsəyib. Başlanan cinayət işi üzrə məhkəməyə göndərilən təqdimata görə Şəfək İsmeyeva Rəna Ağarzeyevanın qız övladının öləcəyi bəxtinin bağlanması ilə bağlı cadu edildiyini bildirib. Rəd etdik, daha yüksək gəlir əldə etmək məqsədi ilə 397 min manat mənimsəyib. Hazırda İş Bakı Ağır Cinayətlər Məhkəməsinin hakimi Novruz Kərimovun icraatındadır. Bu barədə Meydan TV-yə danışan Novruz Kərimov bildirib ki, iş ona yeni daxil olduğundan əhatəli danışa bilməz. Məlumatə görə Reyhan Ağarzəyeva Azərbaycan Respublikası Prezidentinin köməkçisi, Azərbaycan Respublikası Prezident Administrasiyasının Dövlət Nəzarəti Məsələləri Şöbəsinin müdiri Kərim Həsənovun bacısıdır. Politoloq Hikmət Hacızadə məmur qohumunun Prezident köməkçisinin bacısının falçıya yarım milyona yaxın pul verməsini Allah ağıl versin reaksiyası ilə başlayıb. Təəssüf ki, insanlar rasional düşünmək əvəzinə belə cəfəng işlərlə məşğuldurlar. Yaxşı olar ki, hüquq mühafizə orqanları prezident köməkçisinin bacısının əlində bu qədər vəsaitin necə toplanmasını araşdırsınlar. Soruşmaq lazımdır ki, bu qədər pul hardandır ki, falçıya verirsən? Əslində bu sualla hakim verməlidir. Bəlkə falçı inkar edəcək ki, pul almayıb. Çünki bunu sübut etmək lazımdır. Rana Ağarsayeva, o qədər pulu notarius vasitəsilə verməyibsə, sübut etmək çətin olacaq. Bunlar məhkumatın yaratdığı traqo-komediyadır. Hekmət Hacızadə Kərim Həsanovun da illərdir vəzifədə qaldığını xatırladaraq bildirib ki, onun prezident köməkçisi təyin olunması sual doğurur. Axı illərdir köhnə komandadan istifadəyə göndərilənlər, həbs olunanlar var, amma nədənsə Kərim Həsanov toxunulmazdır. Nəzərə alın ki, Kərim Həsanov kiçik vəzifə daşımayıb, ölkənin əmlakına nəzarət edirdi. Soruşmaq lazımdır ki, sənin əndə bu qədər pul hardandır belə axmaq iş üçün xərcləyir. Deməli onlar üçün yarım milyon hələ az xırda puldur, Hekmət Hacızadə bildirib. Kütləvi informasiya vasitələrinə Dövlət Dəstəyi Fondunun sabiq rəhbərliyinin fəaliyyət dövründə yol verilmiş qanunsuz əməllərin istintaqaraşdırması davam edir. Yeni sabah.az xəbər verir ki, fondun sabiq icraçı direktoru Vüqar Səfərlidən qanunsuz yollarla mənimsədiyi küllük miqdarda dövlət vəsaitinin geri qaytarılması tələb olunur. Məlumata görə, kütləvi informasiya vasitələri dövlət fondunun keçmiş rəhbərliyinin dövründə baş vermiş cinayət əməllərinin istintaqı zamanı yeni detallar aşkarlandı. Kütləvi informasiya vasitələrinə dövlət dəstəyi fondunun sabiq icraçı direktoru Hüquqşəfərlí istintaqa verdiyi ifadədə özünü məsuliyyətdən kənarda saxlamaq üçün aşkarlanan qanunsuz əməlləri prezidentin sabiq köməkçisi Prezident administrasiyasının ləğv edilmiş İctimai-siyasi şöbəsinin keçmiş müdiri Əli Həsanovun tapşırığı ilə həyata keçirdiyini bildirib. Qeyd olunur ki, mənimsədiyi dövlət vəsaitini geri qaytarmaq məcburiyyətində qalan Müqər Səfərlilə zəruri məbləği toplamaq üçün paytaxtın Nərimanov və Nizami rayonlarında yerləşən otellərini və digər obyektlərini dəyər-dəyəməsinə satışa çıxarıb. Lakin bununla da yarası sağalmayan Səfərlilə vəzifədə olduğu 12 il ərzində əlaqəni kəsdiyi qohumlarına belə borcu üçün ağız açmalı olur. Azərbaycan və Türkiyə arasındakı münasibətlər sözün həqiqi mənasında qardaşlıq münasibətləridir. Yeni sabah.az xəbər verir ki, bunu Türkiyənin Azərbaycandakı səfiri Erkan Öğərəl APA TV-də yayımlanan A Parallel proqramında deyib. Strategiya ortaqlığı bizim münasibətlərimizi xarakterizə etmək üçün kifayət deyil. Bizim münasibətlər bütün bunlardan daha öndədir. Türkiyənin strateji ortaqlıq daxilində olduğu ölkələrin sayı çoxdur, lakin bu ölkələrin heç biri ilə bizim Azərbaycanla mövcud olan qardaşlıq münasibətlərimiz yoxdur. Bizim münasibətlər çox dərindir. Bu münasibətlərin kökü ortaq mənfəətlərdə deyil. Onların kökü hər bir Azərbaycan və Türkiyə vətəndaşının ürəyindədir. Bizi bir-birimizə bağlayan bağlar bu gün meydana çıxmayıb. İstər Sovetlər dövründə, istər soyuq müharibə zamanı da bizim bir-birimizə qarşı qardaşlıq hisslərimiz vardı. Onun nəticəsi olaraq 1918-ci ildə Qafqaz İslam ordusu Azərbaycana gəldi. Qafqaz İslam ordusunun Azərbaycanda olduğu müddət Osmanlının I Dünya Müharibəsində bütün cəphələrdən geri çəkildiyi və ölüm qalın savaşı verdiyi bir döənəmi əhatə edir. Amma buna baxmayaraq belə şərtlər altında biz Azərbaycana ordu göndərməkdə tərəddüd etmədik, səfir vurğulayıb. Türkəli diplomat bildirib ki, zaman ötdükcə iki qardaş ölkə arasında münasibətlər daha da dərinləşir. Belə münasibətlər dünyanın başqa ölkələrində mövcud deyil. Bu yalnız Türkiyə və Azərbaycan arasındadır deyə səfir vurğulayıb. Mənzil İnşaatı Dövlət Agentliyi Fövqəladə Hallar Nazirliyi ilə 637647 manat dəyərində müqavilə imzalayıb. Yeni Sabah.az xəbər verir ki, müqavilə Hövsan qəsəbəsinin qərb hissəsində 18,81 hektar ərazidə inşa olunacaq yaşayış kompleksinin tikinti layihəsinin hazırlanması məqsədi ilə bağlanıb. Layihəni Fövqəladə Hallar Nazirliyinin tabeliyində olan Azər Dövlət Layihə hazırlayacaq. Mənzil İnşaatı Dövlət Agentliyi 2016-cı ildə yaradılıb. Kurumun fəaliyyətinin əsas məqsədi ölkə vətəndaşlarının yaşayış sahələrinə olan ehtiyacını ödəmək, onların mənzil məişət şəraitini yaxşılaşdırmaq, müasir memarlıq üslubunda, ekoloji və enerji səmərəliliyi tələblərinə cavab verən çoxmənzilli binaların tikilməsini təmin etmək, hətta belə bununla bağlı şəhərsalma və tikinti sahələrində dövlət idarəetməsini təkmilləşdirməkdir. Mənzil inşatı dövlət agentliyinin idarə heyətinin sədri Sadiq Sadıqovdur. Azərbaycan Respublikasında sentyabrın 17-sinə gözlənən hava şəraiti açıqlandı. Milli Hidrometeorologiya Xidmətindən yeni sabah.az-a verilən məlumata görə, sentyabrın 17-sində Bakıda və Abşeron yarımadasında əsasən səhər və axşam fasilələrlə yağış yağacağı ehtimalı var. Şimal-şərq küləyi gündüz cənub-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu Abşeron yarımadasında gecə 19-22, gündüz 23-26, Bakıda gecə 19-21, gündüz 23-25 dərəcəC istiləcək. Atmosfer təzyiqi 764 mm cıva sütunundan 767 mm cıva sütununa yüksələcək. Nisbi rütubət 65-75% olacaq. Abşeron çəməliklərində şimal-qərb küləyəsicək. Gündüz cənub-şərq küləyi ilə əvəz olunacaq. Dəniz suyunun temperaturu Sumqayıt, Nobxanı, Pirşağı, Nardaran Bilgə, Saqlbada 22-23, Türkan Höbsan, Sahil, Şıxdə isə 23-24 dərəcə isti olacaq. Sentyabrın 17-sində Azərbaycanın rayonlarında bəzi yerlərdə şimşək çaqacağı, qara bir yağış yağacağı, ayrı-ayrı yerlərdə intensiv olacağı, dolu düşəcəyi ehtimalı var. Gündüz əksər rayonlarda yağış tədricən kəsiləcək, şək küləyə səcək. Havanın temperaturu gecə 16-20, gündüz 23-28, dağlarda gecə 7-12, gündüz 15-20 dərəcə isti olacaq.